Allah'ın adıyla mən Həsən Nəcəfiyəm. İranın Təbriz şəhərindən rejissorluq eləmişəm bu işdə. İtkin payı. İran kinosunda çoxlu rejissorların asistan proqram yazan olmuşam. Bu mənim əvvəlinci böyük metraj filmim idi, bədii film idi. Bu filmi mən Bakıda çəkmişəm. Bir ailəyə görədir bu film. Melodramdı, bir melodramdı. İttifaq və faciə ailədə düşürür. Və sonra da heç zat demirəm ki, görəsiz şimdi. Bu filmi də bütün mənim aktor-aktoristlərim Bakıdan idilər. Çoxlu sevinirəm ki, bu aktor və aktoristlərlə mən tanış oldum. Çox güclü aktor və aktoristlərimiz vardı. Və iki dövlətdən də çox da təşəkkür edirəm. Həm İran dövlətindən, həm Azərbaycan dövlətindən ki, xop, mənə bu yolu açdılar ki, bu filmi burada rahatçılığından işləyə bilərəm. Çoxlu da mənə köməklik elədilər. Və hissim budur ki, bu köməklik və bu cür işlər bahis olacaq ki, mədəni əlaqələr çoxlar olur və bu iki dövlət və millətin nəfinədir. Mən indi buradan gedirəm İrana, bir ayrı bədii film başlayam. Xalidə xanım mənim əsli rollarımı bir oynayacaqdı. Qurban Məsimov oynayacaq. İndi bir dana da ayrı rolu axtarıram burada. İranda da güclü aktorlar bu filmdə vardı. Yəni iki ölkənin güclü aktorları inşallah bu filmdə iştirak edəcək. Deyir ki, Tanrı istəməyincə, Dədə Qorqud deyir, adamın başına qəza gəlməz. Bu da belə oldu, çox təsadüf oldu. Yəni, mən artıq Kuklalar filmində çəkilmişdim, çəkilirdim. O Kuklalar filminin ikinci rejissoru Elman müəllim məni dedi ki, İrandan rejissor gələcək, mən səni təklif edəcəm sizi. Mən də dedim, hə, nə olar, yəni birinci işimdir. Birinci İran kinosu ilə, İran kino sənəti ilə ilk tanışlığımdır və mən taleyimdən, yəni o qədər razıyam ki, məni əsl işlə tanış elədi. Yəni ömrü boyu, yəni arzuladığım bir rol oldu, qadın rolu. Yəni filmdə əsas rollardan biridir, qadın anadır. Yəni mən doğrudan ananı oynamaq istəyirdim. Oğlu, gəlini olan, nəvə arzulayan bir anadır. Tək evladlarını böyüdüb, tək başına, yəni yoldaşını tez itirib, bu ananın həyat boyu bir amalı olub ki, o inamını, ümidini, əqidəsinə sadiq olub və sındırmayıb özünü. Həmişə onun bir sözü var, əsas vacib sözlərdən biridir. Filmdə də bu tekst gedir ki, insan daxilindəki Allaha, içindəki Allaha inamı olmalıdır. Bax, o inam olsa, insan bütün, yəni istər qadın, istər kişi bütün sədləri yara bilər və öz istədiyi kimi bir həyat tərzi özü üçün yarada bilər.